Salam dəyərli şagirdlər, gəlin ingilis dilindən BSG 2 imtihan sual açıqlamaları ilə tanış olaq. Sual nömrə 1. Choose the correct sentences. 4 cümlə içərisindən ən doğru cümlələri seçməliyik. I don't see she very often cümləsində she yanlış olaraq istifadə edilmişdi. I don't see her olaraq keçməliydi. She can't swim. İkinci cümlədə can feili doğru formada negatifdə istifadə edilmişdir. They were my cousins. To be feilinin keçmişi bu cümlədə doğru təsvir edilmişdir. Were cəmdə və ona uyğun olaraq cousins istifadə edilmişdir. It is at the left. Bildiyimiz kimi ingilis dilində sağda, solda ifadələri on söz önüylə istifadə edilir. Ona görə də doğru cavabımız 2 və 3. Sual nömrə 2. Match the questions with suitable answers. Təqdim olunan sual cümlələrini ən məntiqli cavablarla qarşılaşdırmalıyıq. Where is the bank? Bankın harada yerləşdiyi soruşulur. Ona görə də doğru cavab C. It is in the Nizami Street. Can you speak German? Alman dilindən danışıq bacarığı soruşulur və doğru cavab A. No, I can't. Do you like soap operas? No, I hate them. Qapalı test suallarına keçid. Choose the correct variant. I've got a brother, I've always phone. Göründüyü kimi I've got a brother kişi cinsindən söhbət getdi. I always phone ona əvəzliyi mənə lazımdır. Ona görə də his, he is, he əvəzlikləri heç biri uyğun deyil. Him doğru variantdır. Sual nömrə 4. Choose the things you can watch. You can watch ifadəsi mənim üçün açar sözdür. İzləyə biləcəyimiz fəaliyyət növlərini doğru seçməliyik. Visiting new places A variantını yanlış edir. Flying B variantını yanlış edir. Soap operas and TV. You can watch soap operas and TV. Classical music, dancing. Dancing cavabı isə D variantını yanlış edir. Sual nömrə 5. Choose the correct prepositions. My school is the left. Sağda solda ifadələri bildiyimiz kimi on sözünü ilə ifadə olunur. Sual nömrə 6. Make up a sentence. Dəyərli şagirdlər, sizə təqdim olunan sözlərdən doğru cümlə qurmalıyıq. Bunun üçün sözlərə nəzər yetirək. Along, road, turn, this, and go left. Əgər dərsdən turn left ifadəsini mən xatırladımsa, artıq cavabım demək olar ki, hazırdır. Turn left. 7 və 6 rəqəmlərinin bir-birinin ardınca gəldiyi variantlar A və B variantlarıdır. Gəlin yerinə yerləşdirək və doğru cavabı tapaq. A. Along, this, go. Artıq gedişatdan görürük ki, burada məntiqsizlik var. B. Go along this road and turn left. Və doğru cavabımız hazırdır. Sual nömrə 7. Make up a sentence. Yenidən sizə sözlər verilib və bu sözlərdən yenə cümlə düzəltməliyik. Niyə here ifadəsini əgər xatırlayırıqsa, yenidən bizə bu şəkildə cavab tapmaq asan olacaq. Niyə here 2-6 bir-birinin ardınca gələn variant yalnızca C variantındadır. Gəlin cümləni səsləndirək. Is there a bank near here? Sual nömrə 8. Choose the correct word. Düzgün sözü seçməliyik. At midnight there were fireworks. Ən məntiqli söz isə terrible fireworks. Həqiqətən də difficult, happy, easy fireworks. Doğru ifadə olunur. Sual nömrə 9. Choose the correct variant. March the 7th.
A last week ago, 4 hours last yesterday. Artık ifadelerden görürük ki en doğru cevap A'dir. Diğer variantların ise niye yanlış olduğuna dikkat yetirək. A last week ago ifadəsi olmur, a week ago deyə bilərik. 4 hours last deyil, 4 hours ago daha doğru olardı. Və sonuncu variant D variantında last yesterday, last evening, last morning bu şəkildə olsaydı daha doğru ifadə edilmiş olardı. Sual nömrə 10. Choose the correct variant. He was at home morning. Görünür ki, burada the artikli yoxdur. Ona görə in biz seçə bilmərik. Ən doğru cavab isə yesterday morning sözüdür. Sual nömrə 11. Choose the correct answer for the question. Təqdim olunmuş suala əsasən ən doğru cavabı verməliyik. How much was the concert? Konsertin neçəyə olması barəsində bizdən soruşulur və bunun üçün də ən doğru cavab B variantıdır. Diğer variantlarda isə it were 100, the concert was amazing, it wasn't in Baku, yəni bizdən konsertin necə olması və yaxud harda olması soruşulmur, ona görə bu variantlar doğru hesab edilmir. Sual nömrə 12. Choose a word that doesn't match. 3 sözə uyğun olmayan bir söz vardır ki, onu seçməliyik. Gəlin diqqət yetirək. Motorbike, bike, a boat. Göründüyü kimi, bu 3 vasitə minik vasitələr hesab edilir və a festival isə uyğun olmayan kəlmədir. Sual nömrə 13. Choose a word that isn't similar. Eyni olmayan sözü seçməliyik. Walked, talked, worked. Göründüyü kimi hər üç fiil keçmişdə, yalnız D variantındakı söz indiki zamanda verilmişdir. Sual nömrə 14. Choose the correct negative sentence. Burada diqqət edəcəyimiz məqam isə doğru inkar cümləsinin seçimidir. Gəlin diqqət edək. There aren't any museums. There isn't a supermarket. B variantında göründüyü kimi supermarkets isim cəmdə verilib və buna qarşılıq olaraq E artikli və xəbər təkdə verilmişdir. Demək ki, B variantı yanlışdır. There aren't any nice cafes. Aren't xəbər cəmdə verilməsinə baxmayaraq cafe təkdə verilmişdir. Ona görə də C variantı da uyğun deyil. There isn't an airport. Və yenidən xəbər təkdə verildiyi halda isim cəmdə verilmişdir. Beləliklə, doğru cavab A. Sual nömrə 15. Choose the correct sentence. Burada tələb olunan məqam ən doğru cümlənin seçimidir. Gəlin diqqət edək. She goeth on holiday. Bildiyimiz kimi go feili irregular feil hesab edilir və onun üçün də goeth yox, went şəklində olsaydı A variantı düzgün hesab etmək olardı. They took photos. See, my family had a good time. Yenidən had kəlməsi ilə rastlaşırıq. Bu feildə irregular feil olduğu üçün had deyil, had şəklində olsaydı C variantı doğru variant hesab edilərdi. Did he rent it? Yenidən keçmiş zamanda sual verilib və feil keçmişdə səslənib. Ona görə doğru cavab B. They took photos. Sual nömrə 16. Choose the correct variant. Choose the correct phrases with go. Bu sualda isə go ilə istifadə edə biləcəyimiz ən doğru ifadələrin seçilməsi tələb olunur. Gəlin oxuyaq. Staying with friends and sightseeing. Staying with friends verilmiş variantı yanlış variant edir. Travel around, swimming. Travel around ifadəsi də go-la istifadə edilməyən ifadələrdəndir. On holiday, have a good time. Have a good time ifadəsi isə C variantını yanlış variant edir. Geriyə D variantı qalır. For a walk, bəli. Go for a walk, go to the beach. Beləliklə, düzgün cavabımız D. Sual nömrə 17.
Choose a correct variant. Visited, finished, raced, are, in the, of course, past. Verilmiş sözler geçmiş zamanda takdim edilmişti. Sual numara 18. Choose a correct answer. A car, a bus, a train, are, of course, transport. So the answer is B. Sual numara 19. Choose a correct answer. Bu sefer artık bizden bir söz değil, iki sözün seçmesi talep olunur. Ve unutmayaq ki, sualımız sual şeklinde ünvanlanıb. Cümleye dikkat yetirek, mübtəda you'dur. You olduğu için tabi ki A variantı ve D variantı artık istifadə edilmeyecek. C ve B variantlarına nəzər yetirek. Are you going to ve to ifadəsindən sonra visit təbii ki bizə sadə formada fiil lazımdır. Ona görə də cavabımız C. Sual nömrə 20. Choose the correct phrase. Ən doğru ifadənin seçimi burdan tələb olunur. A. Move a new job. Bu yanlışdır. Doğru cavab get a new job. Leave a house. Leave school. Look for married, get married. Ve böylelikle doğru cevabımız C. Metin analizine geçin. Read the passage and answer questions 21-25. A great summer vacation. What city did they go to for their summer vacation? Burada bize hansı şehre gidilmesi soruşulur ve mətnin bu hissəsindəki cümləyə mən diqqət yetirsəm, I spent 8 days in Paris cümləsi artıq mənə şəhərin məhz Paris olduğunu demiş olacaq. How long was the summer vacation? How long? Nə qədər çəkməsi, nə qədər davam etməsi məndən soruşulur və yenidən eyni cümləyə qayıtsam, I spent 8 days cümləsində mən doğru cavabımı tapmış olurum ve belirlikle 22. sualın cevabı 8 days B. Situasiya suallarına geçin. What did their hotel room have? Bizden otel otağının neyi olması barisinde soruşulur ve belirlikle metnin birinci paragrafındaki gördüğümüz cümleden biz cevabı görebiliriz. We had a balcony with a wonderful view. Növbəti sual. Who got tired walking in the Louvre Museum? Who bu deməkdir ki, məndən şəxs barəsində soruşulur və Louvre Müzeyində gəzərkən got tired kimin yorğun olduğu, yorulduğu soruşulur və yenidən birinci paraqrafda Henry got tired cümləsindən artıq bəllidir ki, cavabımız Henry. What did Steve enjoy the most? Steve'in en çok hoşuna gelen məqam bizden soruşulur ve cevap ikinci paragrafdadır. Steve's favorite part of vacation was the hotel breakfast. So the hotel breakfast is the answer for the last question. Bu kadar şagirdler. Dinlediğiniz için teşekkür ederim. Good luck.